Vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Son dəqiqə xəbərini verəcəm sizə. Sözün açığı bir acı xəbər aldıq. Rusiyada terror hadisəsi olmuşdu. Siz yadınızdaydı bu. Səfərbərlikdən yığılanların cəbhə bölgəsinə, yəni Ukraynaya savaşa aparılması zamanı qatar partladı. Yadınızdadırsa, qatarı vurdular 200 nəfər. Dünyasını dəyişdi, dedilər belə xəbər. Orada 13 nəfər Azərbaycanlı var imiş. Həmən o 13 nəfər Azərbaycanlı da öldürülübdü. Onlardan, yəni bu da bir Rusiyanın bir terrorudur, işğalıdır. Dəyərli həmvətənim, öldürülüb 13 nəfər Azərbaycanlı. Yəni o qatarda 13 nəfər Azərbaycanlı olubdu. Onu xalqdan gizlədirlər. Yaxınları da yaxınlaşır səfirliyə də deyir ki, biz də xəbər tapa bilmirik. Gedin gözləyin. Yəni 13 nəfər Azərbaycanlı o partlayan qatarın içində olub, əziz həmvətənlərim. 13 nəfər Azərbaycanlımız bu saat yoxdur. Yəni yanıbdı, dağılıbdı, tikə parça olubdu. Yoxdur. Yəni o qatarları görmüşdünüz də, indi axşam göstərərəm sizə yayımda. 13 Azərbaycanlını bitirdilər. Əziz həmvətənlərim, durmadan qaçın. Durmadan qaçın Rusiyadan. Bu dəqiqə özünüz görürsünüz ki, bütün dünya, başda da Amerika olmaqla, hamı Rusiyadan vətəndaşlarını təcili çıxartmağa çalışır. Sizə tövsiyəm ondan ibarətdir ki, maşınla keçmək mümkün deyil. Yenə də təkrar edirəm, maşınsız keçin. Kimsə gəlsin yola salsın mı? Maşınsız keçin, maşınsız. Ola bilər tam keçər, Əliyevlə buraxmır Gürcüstanda, Türkiyədə, qonşu ölkələrdə. Özü də bir şey deyim ha sizə. O yaşı düşən adamlar var, ay yaşı düşən orduya. Onlar hamısı təhvil ola bilərlər. Gürcüstanda da və başqa ölkələrdə də konvensiya var. Savaşdan qaçmış adamları qəbul eləməlidirlər. Dünyanın harası olur olsun. Hara getsəniz, ola bilsin orada qohumunuz yoxdur, əqrabanız yoxdur. Sığınmağa, bir oteldə qalmağa pulunuz yoxdur. Dərhal sığınacaqlara gedin. O devletin düşərgələri var da, Gürcüstanda da başqa ölkələrdə də var. Gedin dərhal orada təslim olun ən azından. Əziz həmvətənlərim, dəyərli soydaşlarım, ABŞ düyməni bastı. ABŞ artıq Amerika düyməni bastı. Yəni bütün dünyanın gözü üzərimizdə olacaq. 30 sentyabr, yəni sabah yox bir gün olacaq, mitingdə olacaq dünyanın gözü. Açıqca deyiblər ki, gözünü çıxardarıq Əliyevlərin. Çıxın meydana, qurtardı getdi dedi. Davay hərəkət, ABŞ düyməni bastı artıq Əliyevlərin duxu da çata bilməz ki, indən sonra yox desin, tamamilə qarşısını sərt şəkildə alsın. Əliyevlərin buna duxu çatmaz. Çıxın meydana. Artıq Amerikadan, Avropadan aldığımız məlumatlara görə düyməni basıblar. Meydan hərəkatı, Əli Kərimli aksiya meydan hərəkatına start veribdir. Ayın o 30-una hakimiyyət də icazə veribdir. Xahiş edirəm çıxın meydana. Vəssalam. Mən isə indi uzatmaq istəmirəm. İlham Əliyev dalı Putinlə qorxan Putin belə Putin ilə sukalıq eləyir Amerikaya. Burada deyir davay yeni düyməni bastım davay. Xalqa mane olma cinən. İcazə ver və xalqa mane olma cinən. Əslində qalsa İlham Əliyevin nağılı olsaydı, İlham Əliyev bu sərf eləyirdi. Yəni Putinə göstərərdi. Bax indi Paşinyana dillənmirsən nəyə görə? Xalq meydandadır da. İndi mənə niyə dillənməlisən ki sən? O da mənim də xalqım meydandadır. Məni asırlar, kəsirlər. Məni kimi adamı itirə bilərsən. Nə Zəngəzur savaşıdır. Nə İlham da ağıl olsa belə eləyir. Zaten ağıl yoxdur ki İlhamda. Çünki qaranlıq keçmişi var. Dəyərli vətənlərim, dəyərli ABŞ düyməni basıb narahat olmayın. Artıq hərəkətə start verilib narahat olmayın. Çıxın meydana, icazə də veriblər. Çıxın 30 sentyabr saat 16:00-da Milli Məclisin qarşısına gedin. Gedin, yolu kəsəcəklər mi? Ona yol az gəlir də yuxarıdan bu tərəfdən. Fəxri Xiyaban tərəfdən, yuxarıdan o telestudiya tərəfdən, bir də aşağıdan gəlir də yol, üç dənə belə böyük yol. Yolu kəsiblər mi? Məsələn ora bayraq sancmayıblar ki, estafet kimsə ora tez çatacaq. Arkadaş, yolda dayan, yolda çoxluq elə. Bu tərəfdə bir neçə min, o tərəfdə bir neçə. Xahiş edirəm, icazə verilən mitingdir, hər kəs çıxsın. Amerika düyməni bastı, artıq hər şey lehimizədir. Mən bunu öyrəndim, hər şeyi də. Bundan başqa, yenə deyirəm, mən bu efir açmaqda məqsədim, Rusiyadan səfərbər olunub getdilər, ha, qatarı vurdular. O qatarda 13 nəfər Azərbaycanlı olubdur. Hakimiyyət də tədbir görmür dünyanın bütün ölkələri. Qapılarını açıb vətəndaşlarına. Tək İlham Əliyev ölkəyə nə havadan, nə qurudan insanların gəlməsinə imkan vermir.
Bir neçə nəfər rus gəlib, o da Ramiz Mehdiyevlərin bəylərlərin özlərinin qohumları da onu da Ağşəhərdə yerləşdiriblər. Yəni İlham Əliyev imkan vermir ölkəyə gəlməyə. Hələ Putinə deyib ki, hamısını öldür, mənim onlara yediz dəst çörəyim yoxdur, onlara verəcəyim, tökəcəyim xərcini deyə kimi sizə vermişəm və veribdir ha həqiqətən. Və indən sonra da verəcəyəm. Və mən sizə dedim axı mən, Zavatoy Korona, Western Union, müəyyən o pul ötürmələr var. Orada nə qədər azərbaycanlılar işləyib, fəhləliklə qazandığı pulu ötürübsə yaxın adamlarına, həmən miqdarda pulu direkt təmizcə İlham Əliyev Putinə verir. Verirdi indiyə qədər. Bunu Elvin İsa daşlı töhtə vaxtı. Və əzəm vətənlərim, bu o deməkdir ki, bax bunları göndərərəm Azərbaycana, səni çevirərlər. Ona görə göndər o pullar. Bizimkilər orada işləyib zülmlə pul qazanır. Və İlham Əliyev nə qədər pul göndərsə onu Rusiyada daha çox olur. Bizdə də İlham Əliyev o qədər pulu təmizcə verir Putinə. Təsəvvür edirsiniz? Əzəm vətənlərim, Fransada savaşın qarşısını almaq üçün Zəngəzur savaşının Ermənistana ordu yeritdi, yəni müəyyən qədər qüvvə gətiribdi, müşahidəçilər zatda. Əlbəttə ki, İlham Əliyevin belə bir addımı İlham Əliyev üçün intihar olar. Biz də bu yol yanlış yoldur, yolundan çəkil deyirik İlham Əliyevə. İlham Əliyev, iş sizə qaldı. Ay qardaş, mitingə icazə verildi mi? Verildi. Əli Kərimin mitingə çağırış elədi mi? Elədi. Bizlər də çağırış eləyirik mi? Eləyirik. Sağlam qüvvələr çağırış edir mi? Edir. Amerika düyməni basıb mı? Basıbdır. Rusiyadakı milyonlarımız ölümə tərk edilib mi? Edilibdir. Zəngəzur savaşı qapımızın ağzındadır mı? Ağzındadır. Çıxalım bir balaca, çıxın bir neçə 10 min, bir neçə 100 min, çıxın. Dünyanın kaç bucağı olduğunu bunlara göstərin. Nana, dinç bir mitingdir, dinç miting. Bu inqilabın mı? İlham Əliyevin devrilməsin mi? Elçisidir. O bir elçiliyə gedəndə ki, qabaqcadan bir tanış-tunuş göndərilirdi, adamın ağzını arasın. Mineniyanı yoxlasın. Böyle, bu da elə bir şeydir. Bu böyük mitinglərin, böyük inqilabın elçisidir. Mütləq və mütləq bu çox vacibdir. Amerikanın, Avropanın gözü bizdədir. Mütləq meydana çıxmaq lazımdır. Hamı o meydana çıxanlar, hamı yaxşı yaşayacaq. Meydana çıxanlar, onların xüsusi imtiyazları olacaq. Bir, hakimiyyət, general, nazir, nazir mavini, icra başçısı, reis, kim indən sonra xalqın yanında olacaqsa, onun toxunulmamazlığı, vəzifədə qalması, hələ böyüməsi, onun sərvətindən də bir dənə hissə özü üçün saxlaya bilərik. Əsas xalqa tərəf keçin. Gücünüzlə, qüvvənizlə xalqa tərəf keçin, əsas. Sonra sizə, yəni, bağışlanma olacaq sizə. Bağışlanma olacaq. Bundan başqa dəyərli vətənlərim, dərhal və dərhal təbliğatını aparın mitingin. Çox uzatmaq istəmirəm. 13 nəfərimiz öldürülübdür. Səfərbəriyə gedən deli yoldaca vurdular. Qatarı görmüşsünüz hamınız siz. Çayı keçən zaman vurulmuş da. Orada 13 Azərbaycan olub Əliyevlər gizdədir. Milyonlarımız ölümə tərk eləyiblər. Zəngəzura da hücuma hazırlaşırlar. Dünya ayaqdadır. Biz niyə ayaqda olmayaq? Yatan öküzün başına duran öküz sıçar. Biz ayaqda olmalıyıq. Bizim keçmişimiz var, soyumuz var, gücümüz var. Azərbaycan xanımları. Bugün Ukraynada 30%, 20% döyüşən xanımlardır. Bugün ermənilərdə gördünüz bir balaca əsgərlərimiz qabağa getmişdi. İlham Əliyev devlet sərhədini pozmuşdu. Gördünüz neçə dənə snayperçi erməni qadınları gördünüz? Adi snayperçi. Hani bizdə hanı be? Bizdə hanı be? Haradadır bizdə? Gördünüz savaş olanda erməni qadınlar nə tərz silahlanmışdı? Bizdə kim silahlanmışdı? Cəmi bircə nəfər öldürdü. O da Naçveçdən sevişirmiş, o intriqası olub gülləliyib öldürübdü. Yəni, qutardı getdi. Çox efiri uzatmıram. Hər şey lehimizədir. Amerika düyməni basıbdır. Rusiyadakı insanlarımızın ölümə atılmaması üçün, sərhədlərimizin açılması üçün, Zəngəzur savaşı, olası bir bu İlham Əliyev bu xalqın balalarını, 10 minlərini qırdırmaması üçün, o Zəngəzur savaşının olmaması üçün bizim meydanda olmağımız vacibdir. Bizim meydanda olmağımız vacib. Biz özümüzü artıq dünyaya göstərməliyik. Sağ olun, salamat qalın. Yayımı kifayət edə bəyənin, paylaşın. Axşamki yayımı heç qaçırmayın. Heç qaçırmayın axşamki. Çünki çox vacib xəbərlər deyəcəm. Bakı vaxtla 22:00-da bildiriş gəlməsə belə, haqsızlığa susma, yaz, gir kanala. Sağ ol, salamat qal. Azərbaycan kişisi. Meydana çıxanlar, əsil kişilər meydanda olacaq. Xanımlar, kişi qeyrət xanımlar meydanda olacaq. İnşallah. Quran haqqı kimisə asmayacaqlar, kimisə döyməyəcəklər. Çıxın, çıxın ora. Çıxın, Amerika bax, İlham Əliyevin dalını dağıdarlar. Nə danışır? Orada sanksiyaları qoydu, Magnitskini elə belə önə çıxartmadılar. Ha? Bidenin stolun üstündə dedi ki, çaşarsan,
insanların karşısına alarsan, benim maraqlarıma karşısında çöp olup mənə əncəl olmağa çalışarsan, bütün dünyada sənin sərvətlərini məhv eləyərəm hamısını. Hamısını həbs edərəm, Rusiyadakı sərvətlərini də od qoyduraram. Ağıllı ol dedi. Ona görə məcburdan icazə veriblər ha bunlar. Bunlar elə bizi arzularlar. Amerika'da dalını dağıdaram deyib. İcazə verməlisən qutardı getdi. İndi kim demirdim Putin mənim qabağım alıb elə. İndi vəsə. Xalqa dilləmə. Görsən elə gah deyirlər çıxın, gah deyirlər yox. Məqbul görünmür. Nə görünmür? Çıxın meydana. Vəsə Amerika icazə veribdi. Mən icazə vermişəm. Əli Kərimli çağırış elibdi. Vəsə rayonlardan artıq maşınlar tutulur. Mən bilirəm də mən nələrdən də. Artıq böyük qüvvələr gəlir Bakıya. Artıq böyük qüvvələr Bakıya gəlir. Dinç mitini sadəcə say çoxluq eləmək lazım. Və orada şuar səsləndirən də olacaq. Ona sən qoşulacaqsan, o da olacaq. Hər şey bal olacaq. Bir dənə sən çıxırsan, nə olar? Allahın olsun, vicdanın olsun, qeyrətin olsun. Yəni qeyrətlilər aid deyil. Qeyrət o bir balaca siyasət mənlik deyil deyənlərə deyirəm. Ərəb qız qoymadı, hamını zorlayır. Balalarımızı qırırlar. Milyonlar orada qırırlar. Zəngəzura basıb qıracaqlar. Gündə şəhid gəlir. Şəhid anası. Nə olar qeyrətin namusun olsun çıx kinə. Səni döyməyəcəklər, məni qədər döyməyəcəklər. Ümumiyyətlə, sən içəri salsalar da məni qədər döyməyəcəklər, Almaniyada məni döydükləri qədər. Nə olar, çıx da, kişi nə üçündür? Azərbaycan xanımları, harada yatmışsınız? Kişi bir kəstumunu götürür, gedir, bütün uşağın zülmünü çəkər, aliment də verə bilmirlər, siz deyilsiniz. Ay Azərbaycan xanımları, Ukrayna xanımlarından əksiksinizmi? Artıqsınız, erməni xanımlarından qat-qat artıqsınız. Dünyanın ən qeyrətli xanımları Azərbaycan xanımlardır. Nə olar, çıxın orada. Bəyən, paylaş, ona dost, tanış, gəlin çıxaq deyən, çıxın oradır. Sağ olun, salamat qalın, axşam fırtına qopacaq, axşam izləyim, fırtına.